çektirmişim. Ahrim oldu beynen alaka sarma. Ahrim oldu beynen alaka sarma. Yedem de geri beynen alaka sarma. Aynen hep deyle ne lağa sakla. Aynen hep deyle ne lağa sakla. Ced ona ced. Yakşı olur meykana
iki dəfə köhnəni yığıb axtaranda, bir dəfə də təzə ilə əlaqə saxla, bir dəfə də təzə ilə əlaqə saxla. Thank you.